Hər bir məktəbli təhlükəsizliyini təmin etmək üçün yol hərəkəti qaydalarını mükəmməl bilməlidir. Bu məqsədlə Uşaq Gənclər İnkişaf Mərkəzi və Dövlət Yol Polisi İdarəsi şagirdlər arasında maraqlı yarışlar təşkil ediblər. Yarışlar uşaqlarda həm yol mədəniyyətini formalaşdırmaq, həm də onlara özlərini təhlükədən qorumağı öyrətmək məqsədi daşıyır. Birinci sinifdən dördüncü sinifə qədər olan uşaqlar arasında, yəni ibtidai sinif şagirdləri arasında keçirilir. Yol hərəkəti qaydalarını uşaqlarımız hansı səviyyədə bilirlər? Təbii ki, bu cür viktorinalar, bu cür maraqlı və əyləncəli formada tədbirlərin keçirilməsi onların eyni zamanda yol hərəkəti qaydalarına olan münasibətinin də dəyişilməsinə öz töhfəsini verir. Hesab edirik ki, uşaqlarımız yol hərəkəti qaydalarını da digər təhsil aldıqları fənlər kimi bilməlidirlər. Yol hərəkəti qaydaları haqqında yazı yazacağıq. Həmin hərəkət qaydaları haqqında məlumatın var? Bəli. Hardan öyrəndin bu məlumatları? Bunları kitabda var idi. Kitabdan öyrəndin? Müəllimlər bizə kitab vermişdi. Bununla bağlı nə çəkəcəksən? Nişanlar. Bilirsən, nişanlar haqqında məlumatın var? Bəli. Hansı nişanları bilirsən, deyə bilərsən bizə? Baş yol sonu, ikinci dərəcəli kəsmə, ikinci dərəcəli bitişmə, yeməkxana. Bugün bu yarışda nə təqdim edirsən bizə? Şəkil. Şəkil nə barədədir? Qadağa nişanları. Bilirsən, bu nişanlar haqqında məlumatın var? Bəli. Bizə də məlumat verə bilərsən, zəhmət olmasa? Bəli. Qadağın nişanları ağ fonlu, qırmızı haşiyəli, dairəvi formada olur. Nə haqqdadır bu şəkil? Xəbərdarlıq nişanları barədə. Nə bilirsən, bizə də məlumat verə bilərsən? Xəbərdarlıq nişanları yollarda qoyulur. Qoyulur ki, sürücülər görsün ki, sürəsini azaltsın, qabaqdan piyada keçir. Şagirdlər komanda şəklində yarışırlar. Hər komandada 5 nəfər iştirak edir. Uşaqlara 6 sual və 1 ədəd rənglənmə materialı təqdim olunur. O rənglənmə materialında yol nişanının nə rəngi var, nə adı var. Uşaqlar özləri tapacaqlar, onları rəngləyəcəklər, hansı qrupa aid olduğunu deyəcəklər. Və nəticədə ballar toplanacaq. Hansı komandanın balı çoxdursa, birinci, ikinci, üçüncü yerlə gördüyünüz kimi təqdim olunacaq. Birinci yerlər müəyyənləşdiriləcək. Və bununla da biz iki yaş qrupu, kiçik yaş qrupu arasında olan yarışmamızı yekunlaşdıracaq. Yarış yuxarı siniflər arasında da keçiriləcək. Sonda qaliblər diplom və medallarla təltif olunacaqlar. Aysim Alastanova, Qurban Hüseynov, Teleşəhər.